Salam, bugün olan əsas xəbərləri eşidirsiniz. Azərbaycanda ilk dəfə olaraq dilimizin adlar sistemində işlənən bütün şəxs adlarının izahlı lüğəti hazırlanıb. Nazirlər Kabineti yanında Terminologiya Komissiyasının sədr müavini Sayalı Sadıqova trendə bildirib ki, Azərbaycan dilində şəxs adlarının izahlı lüğəti adlanan və artıq nəşr olunmaq üzrə olan yeni kitaba 6000-ə yaxın ad daxil olunub. Kitabda adların izahı ilə yanaşı onların düzgün yazılış formaları da göstərilib. Kitaba gülüş doğuran adlar daxil edilməyib. Avropa Grand Prix'sine 130 günün qaldığı ərəfədə Formula 1-in elçiləri seçilib. Əməliyyat şirkətindən Aynespress'e verilən məlumata görə Azərbaycanın əməkdar artisti Bəstəkar və Bakı 2015 Avropa oyunlarının ulduz elçilərindən biri Tünzale Ağayeva, Formula 1 şərhçisi Rəhim Əliyev və Formula 3 yarışlarında Azərbaycanı təmsil edən gənc pilot Gülhüseyn Abdullayev Formula 1 Avropa Grand Prix'sinin ilk rəsmi elçiləri seçiliblər. Rəsmi elçilər Formula 1 ilə bağlı keçirilən tədbirlərdə iştirak edəcək, bu yarışla bağlı aparılan kampaniyalara dəstək verəcək və şəxsi sosial media kanalları vasitəsilə yarışların təbliğinə çalışacaqlar. Ankara'da Türkiye'nin başnaziri Ahmet Davutoğlu ile Almanya'nın federal kansleri Angela Merkel'in görüşünde Cənubi Qafqazdaki vəziyyət müzakirə olunub. Görüşün yekunları üzrə birgə mətbuat konferansında çıxış edən Davutoğlu'nun sözlərinə görə regionda sabitlik Türkiye üçün olduqca vacib məsələlərdən biridir. Tərəflər Suriye böhranı və problemin nizamlanması yollarını da müzakirə ediblər. Qeyd edək ki, Merkel Türkiye'de rəsmi səfərdədir. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Paytaxtda mülayim cənub küləyə əsir. Gün ərzində 5-7 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə havanın yağıntılı olacağı gözlənilir. Sulu qar yağacağı ehtimalı da var.